Hüseynov Məmməd Hüseyn, Əməkdar rəssam, Azərbaycan Dövlət Rəssamlıq Akademiyasının professoru. Mart ayının 5-də deməli Zənginləşən Xəzinəmiz adlı Azərbaycan Milli Xalça Muzeyində gözəl bir sərgi açıldı. Bu günlərdə biz bu sərgidən danışacağıq, sərginin mahiyyətindən danışacağıq. Zənginləşən Xəzinəmiz məntiqi mənada nəyi izah edir? Bizim son illərdə Azərbaycan Xalça Muzeyində Azərbaycan Xalça Muzeyi tərəfindən alınmış və Azərbaycan Xalça Milli Xalça Muzeyinə verilmiş hədiyyə tipli xalçalardan və digər məmulatlardan söhbət açacağıq. Bu gözəl sərginin doğrudan da açılışında biz bunu deməli onlayn açılış elədik bu problemlərlə bağlı, amma doğrudan da çox yaxşı qarşılandı bu sərgi. Və mən istərdim ki, sərgidə olan eksponatlar haqqında sizə məlumatlar verəm. Məsələn, başlayaq bu xalçadan danışmağa. Əyyam Məclisi adlı xalçadır, Qarabağ xalçasıdır. Əyyam Məclisi xalçasının deməli müxtəlif çeşidli kompozisiyalar olmuşdur. Amma hər zaman bu kompozisiyada 3-4 fiqur, yəni təsvir edilmişdir. Bu fiqurların deməli təsvir olunması bir neçə dəfə adları dəyişilmiş deməli şəkildə bizə çatmışdır. Bəzi hallarda 3 xan adı belə deməli adı qoyulub xalçaya və yaxud da Şuşalıların deməli keyf məclisi belə adlar qoyulub. Amma son zamanlar biz araşdırıb gördük ki, bu ən yaxşı şəkildə Əyyam Məclisi. Bəli, Şuşalıların Əyyam Məclisi. Əyyam Məclisində nədir? Deməli burada 3 xanın adı yazılıb və bu insanlar bir növ demək olar ki, Əyyam Məclisi keyf məclisi kimi deyil. Onlar müəyyən bir hansısa rəvayəti, hansısa bir deməli söhbəti bölüşürlər. Xalçada siz gördüyünüz kimi müxtəlif deməli naxışlardan istifadə olunub. Əsasən süjetli xalça olduğu üçün çalışılıb ki, bu sənətkarlar deməli interyerdə olan elementləri də süjetli tipdə işləyib çatdırsınlar. Yəni xalçanın 1000 Hicri qəmərli tarixi ilə üstündə tarixi var. 1333-cü il göstərilir. Miladi ilə isə bunun deməli tarixi 1912-ci ilə təsadüf edir. Bu xalçaların deməli bu tipli kompozisiyaların Qarabağ xalçaçılığına son dövrlərdə, yəni 19-cu əsrin sonu 20-ci əsrin əvvəllərində daha geniş şəkildə yayılmağa başlamışdır. Gördüyünüz bu xalça Azərbaycan xalçaçılıq sənətində çox möhtəşəm xalçalardan biridir. Qara çöp adlanır. Qara çöp indiki Gürcüstan Respublikasının ərazisində Borçalı mahalında yerləşən bir kəndin adıdır. Biz bilirik ki, xalçalarımıza toxuduğu məntəqənin adının verilməsi sanki ona bir ünvan, sanki ona bir ad verilib və bu adlarla da dünyada tanınıb, məşhurlaşıb. Qara çöp xalçası əsasən də Qarapapaq tayfalarının ərsəyə gətirdiyi bir xalça kompozisiyasıdır və bu kompozisiyanın özünə məxsus elementləri və eyni zamanda özünə məxsus rəng aləmi var. Xalçanın ara sahəsində gördüyünüz qarmaqlı elementi demək olar ki, türk dilli xalqlar arasında çox geniş yayılmış elementlərdəndir. Əsasən Azərbaycan, Türkiyə və Türkmənistan xalçalarında rast gəlinir. Amma Azərbaycan xalçaçılığında bu elementlər özünə məxsusdur. Elementlərin hər birinin burada adı var. Gördüyünüz kimi, əgər Azərbaycan xalçasında belə bir yanaşma var, əgər mərkəzdə bir element varsa, yəni bir göl elementi varsa, o artıq duallıqdan çox, yəni ikililik deməli anlayışından çox mərkəzləşmiş bir deməli anlayışa gəlir. Buradakı elementlər görürük ki, məsələn bu elementi bizim Azərbaycan xalçasında qoç müyüz adlanır, yəni qoşa. Burada sadəcə olan buynuz şəklində olan forma onun bir növ qoşa şəklində, yəni simmetri olduğu üçün qoşa şəklində olması ona bir belə bir ad qoyulub, xalq tərəfindən qoyulan addır. Biz görürük ki, onun uzadılmış formada digər variantı xalçada iştirak edir. Qarmaqlar. Qarmaqlar ümumiyyətlə bu vaxta qədər tam şəkildə açılmayıb. Yəni xalçaşünaslar tərəfindən açılmayıb, amma qarmaqların çox böyük mənası var. Qarmaq bir növ çəkmək anlayışını, içəri çəkmək, özünə çəkmək, eyni zamanda qarmağın bir növ həm nəbatət aləmində, həm heyvanat aləmi ilə bağlı olan xüsusiyyətləri var. Əsas xüsusiyyəti bunun bitki aləmi ilə bağlıdır. Bitki aləmində nədir? Məsələn, Türkiyədə belə elementlərin bəzilərinə pıtraq adı var. Pıtraq adı deyirlər el arasında. Amma bizdə də bu ad adda-budda yerlərdə qalıbdır. Pıtraq nədir?
bir növ bu qoyunçuluq, yunçuluq təsərrüfatı ilə bağlı olan bir elementdir. Biz bilirik ki, pıtraq hər zaman qoyunların yununa yapışan və yaxud da qoyunun yununu dartan bir deməli bitki növüdür. Demək olar ki, ilk dəfə ipin qoyunun yununun ip halına düşməsi bu bitki ilə bağlıdır. Sanki çobanlar, qoyun otaranlar yunun pıtrağa yapışıb uzandığını və onun liflərə ayrıldığını görüblər və ondan sonra yundan daha deməli ağıllı şəkildə istifadə edib ip şəklinə salıblar. Biz bilirik ki, ip böyük bir ip yaratmaq mədəniyyəti xalçaçılığın ana xəttini təşkil edir və iplərin hər birinin özünə görə növü var. Bir növ bu elementlər, qarmaqlı elementlər əsasən öz mənşəyini həmin hadisədən, yəni həmin deməli mənbədən götürür. Burada görürük ki, çıraq elementi var. Bu elementi çıraq elementi adlandırılır. Yenə qoçmüz elementi ayrıca kvadratın içərisində verilir. Kvadrat ayrıca bir simvoldur. Burada yıldız yıldız adlanır. Bu bir növ ulduz deyilir bizim dildə, amma xalçaçılıq dilində qara çöplülər ona yıldız deyirlər. Və yaxud da götürək haşiyə qurşağında. Haşiyə qurşağında 4 ox, yəni ox kultuna aid burada elementlər var. Bu elementi adətən çox araşdırırlar. Əslində bu əjdaha elementinin ən yüksək səviyyədə stilizə olunmuş bir formasıdır. Və yaxud da götürək xalçanın bala haşiyəsində bu işarəni, yəni zigzag formalı işarə. Bunu adətən müxtəlif yöndə dağlar şəklində adlandırırlar. Amma onun əsli mənası sulu palçıq deməkdir. Yəni yoğrulmuş palçıq deməkdir. Yəni insanın yaranması ilə, eyni zamanda kainatın yaranması ilə ortaya gələn bir elementdir. Eyni zamanda dağlar elementi kimi də deməli özünü göstərir. Demək olar ki, bu element haqqında çox danışmaq olar, çox maraqlı bir haşiyə qurşağıdır. Yenə də görürük ki, ara sahənin içərisinə doğru qarmaqlı elementlər deməli yönəldilib və qaraçop xalçasının baxan kimi sanki onun qarmaqlı bir xalça olduğunu görürük. Və çox maraqlı bir xalça kimi bizim xalçaçılıq mədəniyyətimizə daxil olub. Xalça barəsində çox danışmaq olar, geniş danışmaq olar. Demək olar ki, qaraçop xalçasının etimologiyası, onun kompozisiya və element növlərinin tam şəkildə araşdırılmayıb və araşdırılmağa çox böyük ehtiyacı olan xalçadır. Azərbaycan xalçaçılığında ən önəmli yer tutan xalçalarımızdan biri Muğan xalçası. Bu sərgidə nümayiş olunur. Bu xalçaların biz çıxışımızın əvvəlində də dedik ki, yəni bunlar hamısı bizə hədiyyə olaraq və yaxud da Dövlət Gömrük Komitəsində müsadirə olunmuş xalçalar və digər halda bizim muzeyimizə düşən xalçalardan hesab olunur. Muğan xalçası Azərbaycan xalçaçılığının demək olar ki, özüllərindən biridir. Və Muğan xalçası bu tipli xalçalara biz əsasən 15-16-cı əsrin Avropa rəssamlarının əsərlərində görürük. Memlingin, Holbeinin, Briegelin və başqa-başqa rəssamların əsərlərində deməli biz Muğan xalçasının təsvirini onların təsvir etdiyi ümumi kompozisiya səhnələrində görürük. Onlar bu xalçaları düşünərək, yəni hər hansı bir kompozisiyada hər hansı bir dekorun həlli üçün etməmişdilər. Onlar bu xalçadakı simvolları öyrənib kompozisiyalarına tətbiq ediblər. Biz bilirik ki, yıldız, yəni ulduz elementləri demək olar ki, tam şəkildə öyrənilməyib. Azərbaycan xalçaçılığında ulduz elementləri sadəcə ulduz şəklində adlanıbdır. Amma ulduz elementlərinin hər birinin inanclarla və dinlə çox böyük bağlılığı var. Biz bilirik ki, yəni din tarixində hər bir peyğəmbərin özünün ulduzu olubdur. Məsələn, bu günləri bizdə Zeyvə xalçalarında olan ulduzları ümumiyyətlə Azərbaycana aid etmirlər, Azərbaycanın sərhədlərinin kənara aid edirlər. Amma bilmirlər ki, o Peyğəmbərin, yəni Məhəmməd Peyğəmbərə aid olan Nəcm ulduzunun təsviridir. Burada da Tengri xan ulduzudur. Yəni çox qədim bir ulduz kimi, amma qarmaqlı element şəklində burada deməli təsvir olunub. Siz fikir verirsə, burada ara sahədə o zigzag şəklində olan formadan kənara doğru qarmaqlar çıxıbdır. Daxilə, biz bayaqları qara çöp xalçasında siz fikir versəniz, ara sahədə, orta göldə qarmaqlar daxildən çəkir enerjini, oradakı deməli simvolu və mahiyyət daşıyan enerjini içərdən qırağa doğru çəkir. Amma burada isə kənarlardan içəriyə doğru çəkir. Yəni burada mahiyyət dəyişir. Yəni təsvirçilikdə xəttin oyunu, mahiyyəti hər zaman kompozisiyanın mahiyyətinə uyğun olur. Siz fikir versəniz, burada məsələn 4 dənə köhnə naxış adlanır. Birinin adı da köhnə naxışdır bunun. Məsələn, elmi dildə buna köhnə naxış deyirlər.
Amma daha qədimə getdikcə görür ki, Muğan, biz Muğanı onda öyrənməliyik. Muğanın mahiyyətini öyrənməliyik, onun adının etimologiyasını öyrənməliyik. Muğan adını daşıyan xalça əlbəttə ki, Muğanın daşıdığı bir mahiyyətdir. Ona görə biz bu şeylərə çox diqqət etməliyik. Burada siz fikir versəniz, deməli 4 dənə element komplementarlıq şəklində birləşib ortada bir ifadəli boşluq yaradıb. İfadəli boşluqda da sənətkarlar fikir versəniz damalı deməli bir romb şəklində element istifadə ediblər. Bu da ana mahiyyətini daşıyır. Doğumu, artımı, eyni zamanda əkinçilik mədəniyyətinin deməli ünsürlərini daşıyır. Digər gözəl Qazaq xalçaçılığına aid olan bir nümunədən bəhs edək. Xalçamızın adı Öysüzlüdür. Öysüzlü bu günləri Tovuz rayonunda bir kəndin adıdır və həmin ocaqda, həmin mühitdə toxunmuş qədim xalça kompozisiyalarımızdan biridir. Tam şəkildə həm rəng, həm də element baxımından Qazaq xalçaçılıq deməli qrupuna, deməli mərkəzinə aid olduğu ilk baxışdan görünür. Həm rəng baxımından, həm elementlərin o quruluşu baxımından çox maraqlı xalçalardan biridir. Burada da yenə orta sahədə deməli ulduzlu elementlərin ulduz elementinin düzülüşüdür. Ara sahədə adətən bizim xalçaçılığımızda belə bir şey var. Qədim dövrdən bəri insanlarımız göy üzünü təsvir etmək üçün, axı göy bizi bilirik ki, göydə biz yalnız göy cisimlərini görə bilirik. Gecə ulduzları görürük, gündüz isə günəşi, bəzən ayı görə bilirik. Xalçaçılarımız qədimdən bəri göyü təsvir etmək üçün mütləq mənada ya ulduzdan istifadə edərdilər, ya da günəşdən istifadə edərdilər. Amma günəşdən istifadə edəndə biz günəşi dairə şəklində görürük. Amma ulduz elə bir şeydir ki, onu element halına salmaq daha asandır. Ona görə burada göyü təsvir etmək üçün və onu mərkəzləşdirmək üçün deməli bizim böyük ulu sənətkarlarımız bu şəkildə yanaşıblar. Və yaxud da götürək qoruyucu element kimi əjdaha elementini. Əjdaha elementi öysüzlü xalçasında, kəmərli xalçalarında, Qazaxın digər xalçalarında çox istifadə olunub, amma öysüzlüdə daha böyük sənətkarlıqla istifadə olunub. Həm rəng baxımından, həm də eyni zamanda fonsuzluq yaratmaq prinsipindən bu element çox gözəl şəkildə təsvir olunub. Yəni fonsuzluq nədir? Biz görürük ki, bir əjdaha forması bir şəkildə təsvir olunur, amma onun yaratdığı fonda da təzədən bir əjdaha forması yaranır. Və yaxud da götürək, yəni qırmızı deməli tazılı əjdahanı götürək. Burada 1 2 3 4 5 diaqonal üzərində 5 əjdaha təsviri var və bu çox yüksək şəkildə stilizə olunub. Sonra nəyi demək istəyirəm? Bala haşiyələrdə siz fikir verirsiniz, göy üzünü təsvir etmək üçün yenə də çiçəklərə bənzəsə də bunlar da göy cisimlərinə aid ulduzlardır. Çox maraqlı şəkildə təsvir olunub. Orada 3 dənə yenə simvolik elementlər təsvir olunmaların ayrıca bir mövzudur. Bu barədə danışmaq çox vaxt apara bilər. Və burada da görürsünüz zigzag şəklində işlənmiş bir hərəkət, dinamika, yəni çərxi fələyin başqa bir forması, yəni həndəsi forması, yəni hərəkəti göstərən bir element təsvir olunub. Gördüyümüz digər nümunə talış kompozisiyası adlanır. Bu Qarabağın deməli talış xalçaçılıq mərkəzində əsasən də orada talış kəndi var. O kənddə toxunan bir kompozisiyadır. Talış xalçaları adətən ölümlü xalça sinifinə mənsubdur. Burada da çox maraqlı deməli yanaşma var. Adətən ölümlü xallarda ara sahə deməli çox dar olur, haşiyələr isə geniş olur. Buradakı elementlərin çox maraqlı izahları var. Məsələn, xalçanın əsasən adətən talış xalçalarında ara sahədə naxış verməzlər. Əsasən də ölümlü xallarda, xalıda kişilərə aid olan ölümlü xallarda yerlik sadə olar. Amma qadın deməli ölümlü xallarında naxışlar olar. Amma çox maraqlıdır ki, bu xalçada çox maraqlı ulduz elementinin və xaçla sintez olunmuş çox gözəl bir forması təsvir olunub. Burada da romblar bir-birinə bağlayır. Bu da yenə ana kultuna aiddir. Xalça demək olar ki, Azərbaycan xalçaçılığında talış xalçası kimi Qarabağ xalçasının çox məşhur bir deməli mövqe tutan xalçalarımızdandır. Araşdırılmağa çox böyük ehtiyacı var. Sərgimizin digər nümunəsi qımıl xalçasıdır. Qımıl xalçası çox maraqlı xalçalarımızdan biridir. Azərbaycanın Quba bölgəsinə aid olan bir Quba bölgəsinə aid xalçaçılıq mərkəzində deməli ərsəyə gəlmiş xalçadır. Bu xalçaların demək olar ki, hamısı 19-cu əsrin sonu 20-nin əvvəlinə təsadüf edən xalçalardır. O cümlədən də qımıl xalçası. Qımıl xalçası Qubanın qımıl kəndinin adı ilə bağlıdır. Qımıl kəndində
bu tipli kompozisiyalar əsasən 4 variantda işlənmişdir. Bu variant birinci varianta aiddir, yəni qımılda toxunan xalçaların birinci variantına aiddir. Burada da yenə mərkəzi göl elementi çox gözəl şəkildə təsvir olunmuş və orada deməli gölün sonluğunda isə başlıq elementi deməli təsvir olunmuşdur. Bu da kosmogonik ünsürlərlə, kosmogonik düşüncələrlə bağlı olan xalçadır. Xalçanın rəngləri demək olar ki, Quba xalçaçılığı məktəbinə çox uyğundur və çox gözəl şəkildə rənglər həll olunub. Yəni bu xalça nəfis xalçalarımız arasında deməli yer ala bilir. Sərgimizin digər gözəl nümunələrindən biri quş təsvirləri ilə öz kompozisiyada yer almış bir xalça kompozisiyasıdır. Bu xalça biraz müxtəlif mülahizələri ortaya qoydu. Bəzi ekspertlərimiz bu xalçanı Bakı xalçasından aid etdilər. Kolorit, yəni rəng quruluşuna görə, rəng kompozisiyasına görə. Amma biz element baxımından bu xalçanı əsasən prəbədil, yəni Qubanın prəbədil xalçasına aid etdik. Çünki Qubanın prəbədil xalçasında bu elementlər, əsasən bu cür quş elementləri geniş şəkildə təsvir olunub. Burada quşların daha mücərrəd, eyni zamanda semantikasında daha maraqlı çalarlar var. Biz fikir versək görək ki, quşun təsvirindən başqa onun daxili hissəsində yoxsa M hərfinə oxşayan forma var, dalğa vari. Yəni torpaq elementinə aid olan bir elementdir. Baxmayaraq ki, quş özü uçmağı və himayəni simvolizə edir. Digər elementlər içərisində tazlar var. Tazlar və quyruqlar bunun tovuz quşu olduğuna işarədir. Çünki Prəbədil xalçasında adətən Həştərxan quşu deyirlər. Deməli, oradakı təsvirlərə bəzi hallarda tovuz quşu da deyirlər. Amma buradakı təsvir tovuz quşuna daha deməli, yaxındır. Eyni zamanda bu xalçada müxtəlif cür damğalar var. Və o damğalar da, məsələn, baxın, burada çox gözəl damğa təsvir olunub, baxmayaraq, həm də quşun deməli, quruluşunun ahəngdarlığını, quşun quruluşunu təsvir etmək xüsusiyyətini əks etdirir. Xalçanın rəng quruluşuna görə bizim muzeydə nadir xalçalar sırasındadır və bizim bu xalça haqqında yeni araşdırmalarımız olacaq, çünki xalçanın kompozisiya quruluşunda kifayət qədər simvolik məna daşıyan elementlər vardır.